Salam YouTube, Qrafon online'da. Sual versəm ki, bu ilin ən gözlənilən smartfonu hansıdır? Siz əminəm ki, deyəcəksiniz ki, iPhone 14. Bu elədir. iPhone 14'lərin təqdimatına 3 aydan çox vaxt qalmasına baxmayaraq demək olar ki, bu smartfonların bütün parametrlərini biz demək olar ki, bilirik. Bəlkə də elə deyil. Bu günləri biz iPhone 14 seriyasının məlum olmayan fişkalarından, xüsusiyyətlərindən danışacağım. Çay, kofe, yemək də nəysə hazırdırsa, mən başladım. Bu videoda iPhone'larda olacaq Type-C portundan və SIM kart slotundan imtina edilməsindən danışacağım. Yeniliklər kalandır. Əsas xəbərim isə iyunun 6-sı tarixində təqdim olunacaq iOS 16-dan olacaq. Bir də qanda olan şəkərin ölçülməsi sensorundan xəbər verəcəm. Yox, bu Apple Watch-larda olacaq. Apple SIM kartlardan tamamilə imtina edəcək. Siz necə düşünürsünüz? Bu ola bilər, ya yox? Cavablarınızı kommentlərdə gözləyirəm. Macrumors portalının verdiyi xəbərə görə Apple smartfonlarda SIM kart slotundan tam imtina edilməsi üzərində güclü işlər aparır. İşlərin belə sürətli aparılması 23-cü ilin payızında təqdim olunacaq iPhone 15 seriyasında SIM kart slotunun olmaması ilə nəticələnəcək. Smartfonlarda SIM kart slotundan imtina olunması ideyası o qədər də təzə deyil. Bu ideyanı Steve Jobs təklif edib. Amma o dövrdə eSIM yox idi. CDMA isə tələblərə o qədər də uyğun gəlmirdi. Amma deyəsən yaxın gələcəkdə Jobs'un arzusu real ola bilər. Bununla da biz SIM kart slotu olmayan iPhone'lar görə biləcəyik. Bir çoxları bu texnologiyanı qəbul etməsələr də, təhlükəsizlik cəhətdən SIM kartsız smartfonlar maksimal səviyyədə olacaq. Zənnimcə bu əladır. Məsələn, kiminsə telefonunu oğurlayırlar, SIM kartı çıxartdılar və salam. Telefon gedir, gedər gəlməzə. eSIM isə daimi internetə qoşulu olur. Smartfon qoşulan kimi smartfonunuzun yerləşməsi haqqında ani olaraq info alacaqsınız. eSIM-i hətta çip səviyyəsində smartfonunuza birləşdirmək mümkün olacaq. Buna görə də smartfonu zapçast kimi satmaq mümkün olmayacaq. İdeya olaraq çox superdir. Amma görəsən Apple bu texnologiyanı praktik cəhətdən necə realizə edəcək? Baxaq görək nə olacaq və necə olacaq? Düşünürəm ki, SIM kart slotundan Apple tam imtina edə bilməyəcək. Ola bilsin ki, Çin bazarının Apple segmenti təkrarlandı. Xəbəri olmayanlara deyim ki, iPhone 10s'dən başlayaraq iPhone'larda 2 SIM kart istifadəsi mümkün olur. Adi və eSIM. iPhone 10s'lərdən başlayaraq Apple öz device'larında 2 SIM kart, yəni 2 fiziki SIM kart, 1 eSIM-dən istifadəyə imkan vermişdir. Kimdə belə iPhone'lardandırsa, kommentlərdə yazsın. Belə iPhone'lar Çindən başqa heç yerdə satılmır. Dediyim kimi, Çin üçün istehsal olunan iPhone'larda 2 SIM kart slotu olur. Davam edək. Növbəti xəbərim Bloomberg portalının qurmanındandır. Mark Gurmanın sözlərinə görə Apple öz smartfonlarında USB Type-C portunun yerləşdirilməsi üçün kalan işlər aparır. Bu texnologiyanın tətbiqi ən tezi 2023-cü ildə baş tutacaq. Bunlardan başqa Apple artıq USB Type-C Lightning adapterinə hazır edib. Bu adapter vasitəsilə siz öz aksesuarlarınızı smartfona birləşdirə bilərsiniz. Əlbəttə ki, smartfon komplektinə belə adapter əlavə olunmayacaq. 100% ətraf mühiti qoruyan Apple bu adapterları at qiymətinə satacaq. Bu 100%'dir. Type-C haqqında Minchiko öz Twitter'ında post paylaşıb. Onun sözlərinə görə Type-C 2 problemi həll edəcək. 1. Cəld zaryadkanın sürətinin artırılması. 2. Yüksək həcmli məlumatların köçürülməsi. İkinci isə bütün iPhone istifadəçilərinin böyük baş ağrısına çevrilib. Gigabaytlarla infonu iPhone-dan kabel vasitəsilə kompüterə atmaq istəyənlər yəqin ki, mənim nə demək istədiyimi anlayır. Elə deyilmi? Minchiko'nun 2 problemin həllinə mən 2 problemi əlavə edərdim. 3. Avropa Komissiyası Apple-dan əl çəkəcək. 4. Apple istifadəçiləri bütün Apple device'ları üçün bir kabeldən istifadə edə biləcək. Yəni iPad, iPhone, Mac kompüterləri və s. Bütün Apple device'ları bir kabellə zaryadka olunacaq. Hətta internetdə yeni AirPods qulaqcıqlarının Type-C portlu olması xəbəri də gəzir. Biz yeni iPhone'ların xarakteristikası haqqında fərziyyələr irəli sürdüyümüz zaman Unbox Terapi YouTube kanalında Lewis Hilson Tiger yeni iPhone 14 Pro Max modellərinin maketini əldə edib. Lewis bu maketi iPhone 13 Pro Max modeli ilə müqayisə edib. Əsas fərq monoqaşdan imtina olunmasıdır.
İndi monoqaşı ekranda 2 dəlik əvəz edəcək. iPhone 12 Pro Max modellərinin qalınlığı azacıq artıb. Bunun əsas səbəbi əsas kamera blokunun yenilənməsidir. 2022-ci ildə texnologiyalık səviyyəsi artdığından indi təqdim olmayan smartfonların maketləri haqqında videolar hazırlanır. Sizə onu da deyim ki, maket internetə sızmış smartfon parametrlərinə uyğun hazırlanır. 99,9% əminliklə demək olar ki, iPhone 14 Pro Max iminlə bu cür olacaq. Rosyanın verdiyi xəbərə görə iPhone 14 Pro və 14 Pro Max ekran ölçüləri artacaq. 14 Pro-da 6x12, 14 Pro Max-da isə 669 inçlik displeydən istifadə olunacaq. Buna görə də ekran ramkaları maksimal nazik olacaq. Əminəm ki, bu ramkalar smartfonu 13-cü seriya iPhone-lardan çox fərqləndirəcək. Nə bilim, təqdimat olsun, ondan sonra deyərik. İndi isə iyunun 6-sında təqdim olunacaq iOS 16 versiyasından xəbər verim. Daha doğrusu onun infosıntılarından. Bloomberg iOS 16 haqqında məlumatlar verib. Daha doğrusu əsas fişkalarından. Mark Gurmanın sözlərinə görə iOS 16 ən gözlənilən və istifadəçilərin ən çox diqqətini çəkən yeniləmə olacaq. Onun sözlərinə görə bu sistemdə sistem elementlərinin əlaqələnməsində ən güclü yenilik olacaq. iOS 16-da Apple-dan yeni tətbiqlərin olması xəbəri verilib. Məlumatlandırma segmentinin yenilənməsi iOS 16-da nəzərdə tutulub. Mark Gurmanın qanda olan şəkərin ölçülməsi sensorunun yeni Apple saatlarda olması xəbəri isə bir balaca təəssüf doğurur. Belə funksiyalı saatlar ən tezi 2-3 ilə bizə təqdim oluna bilər. Apple'ın bütün yeni əməliyyat sistemi haqqında WWDC 2022 konfransında iyun ayının 6-sında xəbər tuta biləcəyik. Yeni əməliyyat sistemində yeni Apple device'ları haqqında məlumatları proqramçılar tapa biləcək. Sizə bir də el arasında Dubaiski iPhone adlandırılan smartfonlardan xəbər vermək istəyirəm. Niyə axı Dubaiski? Niyə? Siz bilirsiniz ki, Dubayın özündə Apple Store var. Apple Store olan ölkələrdə olduğu kimi Dubayda da orijinal iPhone-lar satılır. Bütün dünyaya orijinal iPhone-lar Çindən göndərilir. Yəni dünya üzərində Apple şirkətinin 3 zavodu var ki, o da Çində yerləşir. İstər ABŞ, istər Avropa bazarlarında olan orijinal iPhone-lar ancaq Çində istehsal olunur. Sizə onu da demək istəyirəm ki, Dubaiski iPhone deyilən bir gadget yoxdur. Bir çoxları iPhone kopyalarına Dubaiski deyir. Millət, bu sadəcə olaraq çox ucuz iPhone kopyasıdır. Belə iPhone-ları ələ götürdükdə belə hiss etmək olur ki, bu geydirmə bir smartfondur. Çəkisi, orijinal iPhone-lar ağır, geydirmə isə yüngül olur. Bir də əməliyyat sistemi. Əməliyyat sistemi iOS olmur. Siz təcrübələnəcəksiniz, amma bu dırnaq arasında iPhone-lar iOS dizaynlı, Android sistemli olur. Dubai App Store-unda olan Apple gadgetlərinin qiyməti ABŞ App Store-unda olan Apple gadgetlərinin qiyməti ilə eynidir. Soruşacaqsınız ki, niyə belədir? Çünki Dubai azad iqtisadi zonaya aiddir. Azad iqtisadi zona proyekti Azərbaycanda da olmalı idi. Bu proyektdə Sumqayıt şəhəri düşmüşdür. Yəni ki, Sumqayıt şəhəri azad iqtisadi zona kimi fəaliyyət göstərəcəkdir. Nədənsə bu proyekt dayandırıldı. Qeyri-müəyyən vaxta qədər bu proyekt, azad iqtisadi zona proyekti donduruldu. Sonda ona demək istəyirəm ki, Apple bazarda olan liderlik faizini itirib, həm də ki, ABŞ bazarında. 2021-ci ilin ilk rübündə Apple ABŞ bazarının 54%-nə sahib idisə, bir il keçdikdən sonra bu göstərici 47%-ə enib. Bu enmə nəzərə çarpacaq dərəcədədir. Bir də bu enmə Apple'ın doğma vətəndə baş verib. Zənnimcə Tim Cook bunu 100% bilir və ABŞ bazarında Apple liderliyinin qaytarılması məqsədi ilə 100% hansısa tədbirlər hazırlayır. İyunun 6-sında WWDC 2022 konfransı keçiriləcək. Bu konfransdan həmişə olduğu kimi qrafon geniş video təqdim edəcək sizə. Hazırlayacaq və təqdim edəcək. Siz deyin, daha doğrusu kommentlərdə yazın. Bu təqdimatdan nə yeniliklər gözləyirsiniz? Almasevərlər, qrafona abunə olun ki, Apple haqqında ən dolğun informasiyanı elə siz alasınız. Kanalımızın digər sosial şəbəkələrdə olan səhifələrinə də abunə olmağı unutmursunuz. YouTube'da olduğumuz üçün sizinlə sağollaşmıyorum.